Soy Production'ın təqdimatında. Kızım. Şükür. Bas, bana bas bir sen aktarı var hep dün günü. Gördüm ki başınız karışıktı. Ben hiç de hiç de demedim. Bas hiç kime hiç ne demedin? Bunu soyuq işimi olmaz. Hiç kime hiç ne demedin? Bak anam beni boğurdu az kalan. Buldozer gibi şığır üstüme az kalırdı beni öldürsün. Üstüme ne tercihası buna bak saçlarım ağırdı yüreğim. Ata sen saçın hemşe ağ olubdu. Kızım. Bak, ananla mən getdi polisə şikayet elədi. Sonra anam məndən şikayet elədi. Mən götürdüm anandan şikayet elədim. O, xeyrənsa var, məndən şikayet elədi. Mən də məcbur onlar belə yana şikayetler üstə yığıldı. Bala, sen hiç olmazsa bir bingilə deyərdin ki, mən buradayım da, qurban olum. Baba bilirdi də mən buradayım. İnayət! Hə. Yaxşı, sən bunu iç. Yaxşı, soyuq iç, gəl. Sağ ol dayı oğlu. Deməli sən niyyətin buymuş. Nə gözələ, nə gözələ. Əvəz qışqırma da, yavaş danış da. Nə qələt eləmədi ağzımızdan söz qaçırdıq. Gedib qulağına çatıb belə bir sakit danış da. Dayı oğlu elə mən də onu istəyirəm də. İstəyirəm ki, bar xanım bilsin də. Burada nə var ki gizlətmək? Niyə gizlədirsən? Bilirəm, sən mənə görə istəyirsən, yaxşılıq eləyəsən. Başa düşürəm səni. Amma yaxşı da öldü. Kişisən də söz danışdıq sən. Həmən sən ağzı pütöv adam bilirdim, hə? Yo, dayı oğlu, sən mənə səhv tanıyırsan. Mən ağzı pütöv satıyorum, mən ağzı yırtıq adamam. Mənim yanımda gələ heç də danışmayasan. Mən heç də bilmiyim, başa düşdün. Dayı oğlu, həmən nə qədər vaxtı belə şad xəbər gözləyirəm. Sən xəbərin var. Bildim də, bildim, başa düşdüm. Yəni, mənə görə sevinirsən, amma lazım da öldü, hələ tez, yaxşı da öldü. Dayı oğlu, mən sənə görə sevinmirəm, özümə görə sevinirəm. Bundan sonra sənin ipin mənim əlimdədir, dayı oğlu. Hara istəsəm, o bilə dartaram, otuzduraram, nə ürəyim istəsə elətdirəcəm sənə. Dediyimi eləməsən də, mənim problem yoxdur. Gib bağıra deyəcəm, vəssalam. Bıra bax. Bəli. Mən qorxmuram, çəkinmirəm. Bəli. Kimə istəsən deyə bilərsən, başa düşdüm. Problem yoxdur. Bar xanım, dayı oğlu, gödəlimi çək bir dəqiqə. Nə diş qabağım? Yox, özün demirsən. Söz danışdıq. Yaxşı, sirkələmə məni. Ay, Topuz. Ay, Topuz. Haradasın? Bahar, ala bu suyu iç. İstəmirəm. Yaxşı, çomsa geyim yeməyi qızdırım, gətirin bir tükə yedə, bacı. Yemək də istəmirəm. Bəlkə çay gətirim. Çay da istəmirəm. Bəs nə istəyirsən, ay Bahar? Heç nə, topuşumu istəyirəm. Bax, sonra demə ki, xeyransa heç nə eləmir, bacı. Ay, qız, deyirəm, topuş itib yoxdur. Burada deyiblər, keçi can ayında qəssab bir axtarır. Qəssab? Hansı qəssabı deyirsən? O, qonşuluqdakı arazı? İnan ki, Bahar, bax sənə görə gedib oyla danışaram, söhbət eləyərəm. Özü də neçə ildir bu insan duldu. Pis adam da deyil, Bahar. Bu, sazla falan baxan var, onun bibisi oğludur. Xeyransa. Ay, can. Yaxşısan. Ha, nə olub ki? Yox, sən yaxşı deyilsən. Niyə? Az ağzımda deyirəm, topuş itib, uşağım itib. Bu saatsa mən ər hayındayam. Nə oldu? Bahar, kimdir Azan? Ay, Bahar. Bahar, mənə də bir söz deyir, kimdir Azan? Ay, Allah. Aslan da topuşu tapıb. Aslan! Ay, Allah! Bəs mən deyəndə ki, uşağı elə aslan uğurlayıb, mənə inanmırdı. Nə oldu? Polisə gedən kimi topuş çıxdı onlardan. Ay, Allah! Qurban oğlum, Allah dualarımı eşitdi. Az qeybət vaxtıdır,
Gedir uşağı alam gələk də. Gedək, gedək bacı. Az deyəm. Ay bacı, ay bacı. Ay topmuşum. Ay bacı, gəldim gözdə, gözdə. Roza, Roza. Gərək bir vaxt edin bu pür rəngi çaydan bir sənlə oturum içim. Nə bilim ha, nə bilim ki Aslan yanına klinikaya Roza kimiləri gəlir. Bilsəydim, lövbərimi salardım, elə bütün gün o klinikada olardım. Allah sağ rəhmət eləsin, ay kifayət. Sən məni yətək qoydun. Özü də bu yaşımda. Burnumda çiçək olan vaxtım. İndi mən neyniyim? Mən neyniyim axı? Gələk, sən məni tək bıraxmazdın. Mən də bu dəqiqə enerjili vaxtımdır da, enerjili vaxtım. Gələk yaşayım da, məni qınama. Aya, deyirəm aya, nəsə yadımı. Topuşa şirə söz vermişdim. Gedim, tez onu alım. Bu Roza təmiz mənim ağlımı alıb ey başımdan. Ara qaçsan, aya atacan. Ara qaçsan, axsaq qal. Aya, bir dəfə görmədim də, sən mənə ürəklə bir ata sözünü deyəsən. Ya işin düşəndə deysən, ya da ki, pul lazım olanda. Layıqsan. Nədir? Bunu bir ürəklə bir dəfə denən də, nə olacaq ki? Bənə də layıqsan axı, onu deməkdir. Niyə layıq deyiləm ki, ataların o gözəl bir misalı var, ayıya körpünü kesənə kimi dayı deyənlərdən... Ya, aynən dayını saxla, atacan. Sən bilirdin, topuş bizdə evdədir. Topuşum da. Ə, nəvəni deyirəm də, özümü yalanlar bilməməzdən nəyə vursan, Ayata? Nəvən topuş. Hə, hə, nəvən topuş. Bildim, bildim. Bildin, bildin, lap yaxşı. Hə, hə, özü deyir. O deyir. Hə, deyir ki, sən bilirdin. Belə olub da nə vəziyyətdir, qoy, mən sana izah edeyim. Mən bütün günü nəvəmi arzulayıram, görürüm, bir onunla oynayayım. Onu da görəndə elə bilmişəm ki, xəyallarımdır. Bax, şir verir, indi anası gəlir, bu nağılı ona danışarsan, görürüm, xəyallar nətər olur. Sən hələ yaxşı tanımsan onu, xəyallarıdır. Əzəvqi, bir qələt delədik də ağzımızdan söz çıxdı. Sən nə olub, yekə kişisən, Bir sən nədir, bax, diqqətlə qulaq az. Ağzından çıxıb söz. O bir məsəl var, söz ki, ağızdan çıxdığı sənin deyil, özgənindir. İndi bax, o sənin ağızından çıxan söz mənimdir. Başa düşdün, nə cür ürəyim istəsən, o cür də hərəkət eləyəcəm. Sən elə eləməlisən ki, mən xoşbəxt olmalıyam, mən rahat olmalıyam. Yadımdan çıxsın ki, mən gibi bahara deyim bunu. Başa düşdün, nə eləyə bilərsən mənim üçün, onu denəm. Yaxşı, bir dənə şikolat alıb verərəm, yiyərsən. Mən hər söhbət ilə şakalardan bağlanmış olsaydım, mən bu dəqiqə üst başım qarışqayla doluydu. Sən nə dağışsan, yox, hələ şakalat, Yaxşı. Zövqü, sən mənə görüm, burada adam bastırsam tapan olar. Vay. Elə burada. Bilmirə, niyə dedin ki elə? Sən boyun nesədir? Bir dəqiqə dayan, mən bildim sən nə deyirsən, sən söz atırsan, sən mənə... Hədə qorxu gəlirsən, nə olar, nə olar? Mən bu dəqiqə cəyib bahara deyərəm, nə olar ki? Bilirəm, bilirəm, cəyib deyərsən. Yaxşama istəyibidir, görürüm, nə istəyirsən? Yax, hələ heç nə istəmirəm. Dayanma, hələ heç nə istəmirəm. Mən öz arzularımı, istəklərimi mən sənə sonra deyəcəm. Dayanma, sən zəni mənim başımı xarab eləmə. Oldu, dayanma, oldu. Zibilə düşdü ya. Sən də ağzında söz saxladın, sənə lazımdır. Roza çıqa, can bacı qurban. Mən nə keçir uşaqdır belə ki, sən bir maç eləyim? Nəvən bu uşaq kimdir? Mənə lazımdır, anket doldursan. Fikir vermə, bacım oğladı, biraz dəcə uşaq. Xala, o çay çiçə denən ki, bura şikayət qoysun. Əlvan, bu dəhək bacın oğuldu. Elsəvər, xalan yaşındadır ki, ona sözdə deyirsən. Sən get, biraz orada oyna,
Xalalar söhbətləsinlər, gələrsən, yaxşı? Yaxşı, mən getdim. O çayçıya deyərsiz ki, bura şokolad qoysun. Mən gələndə görüm ki, buradadır. Mən beyim oynamayın. Yaxşı. Fikir verməyə, anam. Nə deyirdin? Hə, qoy danışım. Deməli, Aslanla parkdaydıq. Bir də gördüm ki, bahar gəldi. Bunun arvadı da keçmiş arvadı. Nə danışırsın? Hə, gəldi bu mənim yanımda danladı. Sonra Aslan da düşdü getdi bunu dalıca. Mən də bundan sonra dedim, sən nə var Aslan? Bir də mənə zəng eləmə. Düz elədim. Amma bir dənə şad xəbərim var. Deməli, bir dənə imkanlı, çox belə dəhşət var. Dövlət olan bir kişinin məndən xoşu gəlir. Sponsorluq eləmək istəyir. Dinən ki, razılaşdın. Avam olma. Can, ürəyim, gördün? Bahar, görürsən mən necə safam, paçam, təmizəm. Bu söhbətdə mənim heç bir günahım yoxdur. Sənin günahın çoxdur. Deyim, biləsən, mən cəmaatın yanında saymaq istəmirəm, ayıbdır. Sonra yadıma salarsan, hamısını bir-bir sayaram. Sadəcə o polis işə qarışdı, sən də qorxdu deyə ortalığa çıxartdın uşağı. Nə polis, mən oğurq eləmişəm ki, qorxum. Gör, mən oğru yoxşuyuram. Aslan qardaş, incimə, yüngül oxşuyursan da. Xeyransa xanım, ayıbıdır. Ona sözdür mənim qaynım haqqında söylüyürsünüz. Düzdür, bir dəfə inayət atamın pullarını oğurlamışdı. Cuman eləyirəm qaytarar. Elədirmi qayın Aslanlı? Bu ərini yığışdır, bu dəqiqə bunu şürkücü deləcəm ha. Pişim! Miyav! Sən niyə lazımsız adamların yanında evimizin sirrini verirsən? Ağat... İnayət dayı olmasa burada sən baldızı parçalayarım. Ya bu turşu? Şeydi, gəlin belə eləyək də, saçdəşək, əyləşək, söhb başdan bir söhbət eləyək. Hə, buyurun. Gəl, buyur, keç əyləş. Xeyrət xanım, siz əyləşin ki, bahar da əyləşsin. Bahar, o... Küyət küsün əyləş, sən orada, aya. Bahar, zəhmət olmaz. Tozu var burada biraz. İndi deyirək sponsorluq eləyim, pul xəştim, amma bilmirəm axı da, yalan danışır, düz danışır, hər deyilənə inanmaq olmur axı. İnanmaq olmur deyəndə ki, get görü, şirin dilvə sal, saqqını uğurla, bir dəfə söhbətləyəndə biləcəksən onun pulu var yoxsa yox. Elə mən də Mehmedimlə elə elədim də, getdim, görüşdüm, danışdım. Sən də get, danış, klip çəkdir, görəcəksən pulu var yoxsa yox. Nə oldu mənim şıxaldın? Demişəm də, gətirəcəklər. Bunların da işi də 2 saatlıq şey deyib, də şıxaldı gətirə bilmirlər. Məsuliyyətli işləsinlər də. Yaman gülürsən, xeyirdimi? Sağ ol. Minədim yazın. Mənə hədiyə alıb, deyir ki, 1 saatlıq gəl götür. Sən bu Mehmedini də iyi bilir. Biz görüşəndə imkan vermir ki, rahat bir söhbət eləyək. Roza, necə qurban? Bir saat baxa bilərsən, mən tez getirim hədiyəni gəlirəm, yaxşı? Qurban olun, bunu da özündən apar da, boğazıma calama bunu. Bu uşaq dölü civədir, civə. Elə çox xoşum gəlir səndən. Əlvan xala, narahat olma. Sən gedişinlə məşğul ol, mən özüm baxa bilərəm. Əlvan, get, amma qurban olun, tez gəl. Firəmdir. Ay qızım, Bahar, sözümün canı oldu ki, yəni Aslanın burada çox böyük günahı var. Nə deyim, oğluma bələdəm də ona görə boynumu almalıyam bu sözü. Ay ata, sən uzun danışdıqca paxırlar da çıxır ortaya qısa ilə, gödə ilə. Mətləb söhbət, mətləbə keçsin. Dəyərli ənkə böyücüm inayət atanın bu xasiyyətini sevirəm da. Düzü, yeri gəldi, gəlmədi, oldu, olmadı. Ağzına gəldisə, danışır da hər yerdə gedir. Ay, mərifət. Adın mərifət də olsa, mərifətdən səndə 1 qram pay düşmüyor. Qızım, sən bilirsən ki, mən hər zaman sənin yanındayım, hər zaman sənin arxandayım. Əgər bundan boşanmaq istəyirsənsə, boşan. Onsuz da bu ər kimi heç nə. Ey, ata, bəsdir də. Nə istəyirsənsə mənim ərimdən, nə olub şükür Allaha. Ərim var, mənim yanımda, ərim.
Bəzilərindən fərqli olaraq ər, ər. Bacılar ayı, bacılar siz. Ay pisiyim. Miau. Dur gedək TikTokda pika oynayaq. Gedək. Burada işimiz yoxdur bizim. Dur. Ay, çay demək istəyirsən yağın. Bir tək sənə gətirəm. Miau. Bahar, qızım, düzdür aslanın günahı burada böyükdür. Amma düzünü deyim, səndə də günahdır. Bəli, elə əsas səndən, onu deyim. Sən niyə bu uşağı tək böyütmək istəyirsən? Niyə? Uşaq atasının, anasının yanında olmalıdır. Bəli. Ona görə də mən belə fikirləşirəm ki, sən gələk qaydasan öz evinə, yanı bura. Ay İnayət dayı. Buyur, buyur. Bəlkə bu Bahar aslanla təzədən evlənmək istəmir. Bax, niyə məcbur edirsiniz də qızı? Hə. Xeyransa, sən bizim ailə söhbətinə qarışma. Get, öz ailən var, öz ailəndən qarış. Öz ailəndən maraqlan. Hə, yaxşı. Danış, bu söhbət yaxşıdır. Yaxşı, olur. Ol ki, Bahar, nə deyirsən? Gəlsən mi? Bəli. İnayət dayı, Xeyransa düz deyir. Mən bu evə yenidən qayıdanmaram, nikak. Niyə, mən? Mənim uşağımı qaçırdan adamın yanına. Mən niyə qayıdım, скажите, пожалуйста. Məni döydü. Ata mənə oğlamayıb, mən özüm gəldim bura. Mən səndən sonra danışacağım, yaxşı? Yaxşı, yaxşı, uşağın da üstünə çox düşməyin. O söhbətdə yenə deyirəm, onun üstünə dururam. Qayıt, gəl evinə. Bəli, mən arzu edirəm ki, bütün uşaqlar atanı analı böyüsünlər. Elə mənim də uşağım atalı analı böyüsün. Xudavəndi aləmindən istəmişəm, anam həmişə elə deyərdi, kifayət anam, gözəl anam. Yaxşı sözlər deyirdim mənə. Xudavəndi aləmindən, yəni pərvərdigardan istəyir. Qayıt evinə, onu deyir, atam onu deyir. Çox komiksin. Ну хорошо. İnayət dayı. Я подумаю. Hə, hə, подумаю. Sənə nə oldu? Ləbələ bizat gəlsin. Qabaq özü zəng edirdin, deyək, məni rezunə almır. Nə olar? Özüm zəng edirəm. Sevgimiz elə bu qədərmiş. Həy, sən adı boy verir. Yaxşı. Ürəyim, həyatım, çiçəyim, gülüm, bağbanındır sənə yazan. Deyəsən, məni unutmursan, bir dənə oxuyan kimi dərhal zəng elə, zəng elə sözüm var sənə. Nə bilim, hə? Bax, deyəsən, dözmədi, amma o deyil. Alo. Alo, salam, aslan həkimdir. Bəli, özdür ki, var. Doktor, mən... Sumayam, 40 yaşım var, sumayam elə. Söhbətə interesi başladı, ne ebi yox. Davam elə görək. Doktor, bilirsən nə tərdi? Mənim burnum çox yekədi. Qızlar mən bəyənmirdə, hansı qızla görüşürəm deyirəm, buna burun də. Doktor, mən kömək elə. Elə hamı sənin məsləhət gördü ki, aslan doktor çox savaddıdır, bu işin peşəkarlı su verir ona. Yox, düzgün ünvandasan, düz məsləhət biliblər, elə mən özüm... plastik cərraham dünya şöhrətli, belə, yəni uzman fason bir şeyəm. Elə, doktor, sən Allah, mən burnumu necə kəsərsən? İndi burundur da, baxır burundan razı verinə. İndi L ola bilər, S ola bilər, M ola bilər. Baxır, sən nə istəyirsən? Ay, doktor, mən nə bilim, mən başım sıfıram söhbətlərə. Mən bilmirəm, mən pulum çatar ya yox. Bir şey görürüm hələ, necə eləyərsən? Belə deyim də, at döy, dəvə döy. Elə sansını 5 sumada kəsərəm. Nə? Ay, doktor, 5 suma... Mən yenə çıxırsan, onda məndən 5000 manat pul alarsan. Sənin burnu nə boydadır ki? Doktor, sən bu geyim ölçüsünlə görsək, 5x-dir mənim burnum. Yox, yox, sana gülmürəm, üzr istəyirəm. Bir nə anekdot danışdılar. Şey eləyək də, sən əməli başda oksigeni uğuruz sanki. Nəyətən, doktor, deyilik günlük qutardı. Nəyətən, mənə kömək yeniyə bilərsən, doktor. Yaxş, belliyyətdə, sən gəl klinikaya. İndi kəsə bilsək kəsər, kəsəməsək somuza bir partiyaya gülərik. Allah kömək olsun, sağ ol, doktor. Yaxşı, yaxşı, davay, gözləyirəm. Buruna bax, ya. Xanımlar, gəlin. Gəlin, gəlin içəri.
Hı. Hanımlar, benim biraz işim çıktı. Gedirəm, tez gələcəm. Mən gələnəcən ev eşiyi hər tərəfi yaxşı-yaxşı yuyur. Pərdəni söküb yuyarsız. Pəncərələri də silərsiz. Pəncərəli sinəndən sonra harada paltar gördünüz yuyun. Birincisi xahiş edirəm. İkincisi tələb eləyirəm. Bir dənə də çikli paltar qalmasın. Başa düşdünüz? Baş üstə xan. Mən gedirəm, işinizdə olun. Sağ salamat. Sağ olun. Deyirəm, ay Bahar, nə yaxşı biz bu arvadın evini bütün günü təmizləmirik. Ay qız, biz öldürərik bu. Ha, camaat pul verir, yaşayır. Biz işləyib yaşayırıq. Belə eləyək, sən o harda çirkli paltarlar var, onları atıyor. Hə. Sonra bir yerdə köməkləşərik, pərdələri söküb yuyarıq, işimiz qutarır. Yaman çox deyiş. Bahar, sən mənə canım, deyirəm, bəlkə elə hamısını bir yerdə eləyək, pitsin, qutarsın. Yox, Nina da. Niyə? Bir yerdə olanda sən iş görmürsən. O saat yadıma düşür ərimin evi. Orada səhərdən axşama kimi o qədər işləyirdim, o qədər işləyirdim. İt kimi yorulurdum. Uy, sən Allah, getsin o günlərim gəlməsin. İraq, İraq. İraq, İraq, İraq. Yaxşı gedir. İşləyir yadıma. La. La. Az dur gətmə, bir stəkan su gətir. Hasan. Dün işləmişim, yorulmuşam. Dur, git özün içdə. Biz nə qarıq, yatmırıq, biz də yatırıq da. Biz yorulmamışıq. Dur gət, biraz tez ol. Hə? Bir də qağız üstündən vurayram, gəl bir reanimasiyada qalacaq da üç gün. Danışına bağlı. Qurban olmasam, bütün günə ayaq üstə. Uşağa bağ, evi zeyir, süpür, xoray pişir. Yorulub ölürəm, nə olar, qoy yatımda. Sən iləyim əşdirəz, mən sən nə almışam? Almışam keç olmasa durub, gecə su gətirəsən. Dur, dur bir dəqiqə, yumruq gəlir oraya. Dur. Axır çay içməyən olsun. Nə danışsan, ey orada öz-özünə? Kimi yuxu görürdün, sifətini gör. Aslan. Ayaz. Allah suyun içdi. Ne var bu? Su. Yatmıram mı? Su nə gətiribsən? Başın xarabdır sənin, gecə vaxt durğuzucu su yut. Yer ha! İmkan vermədin, mənə abi. Yeri. Bir kimi yuxu gördüm, ey sənin. Sənə? Ürəyimdən dəydi. Ax, mərifət! Şim, gəl bunu axşam paylaşaq ki, onda takipçilərimiz çox olur da, baxış sayı çox olur. Bizim takipçilər çoxalmır ha, günü-gündən dədənin ömrü kimi azalır. Nəyini pişim? Belə-belə şeylər qoyanda takipçi çox gəlir. Ağıllı söz deyirsən, hamısı qaçır. Dünən neçə ağıllı söz demirsən və neçə nəfər qaçıb gedib? 4 dənə ağıllı söz dedim, harcısı 1000 nəfərə qədər qaçdı. Daha denən anışlaq olub ki. Ay, bibi, belə bir dəla çəkəndə adam qalmayacaq. Yay, topuş, sən nə bilirsən, yürəyim? Mənim TikTokumda 10 min adam var. 10 min adam var? Şey, nə paylaşırsan ki sən? Oyun oynayıram, onları da paylaşıram. O oyunları mən də paylaşıram, ey. Mən də orada oynayıram, paylaşıram da. Mənim səviyyəm qalmır, ha. O səndə heç olmayıbdı. Çox sağ ol, qaynata. Buyur. Ay qızım, o daban keşi ver.
ayakkabını giyinim. Şehre gidiyorum. Görüşüm var. Görüşüm? Sağ ol enke böyücüm. Tıklayın dostlar. Arvadım getdi enke böyücümü yola salmağa. Mən buradayam. Tıklayın. Dayanmayın. Göndərin. Paravozlardan göndərin. Çəkinməyin. Əlif bura. Lazım deyil onda. Vay, vay, vay. Vay, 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 vay. Bu cür köynəyi flamasterla yazıq yuzuq eləyibləri. Vay, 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 vay. Nə deyim daha sizə? Ha, neynədin, Xeyransa? Paltarları yudum, qutardım. Mən o bir işlərimi qutarmışam, ha. Bahar, raketəm mən, qurban olum sənə. Bir-bir görürəm də işlərimi. Elə çirkli paltarları bu dəqiqə attım maşına. Deyirəm, ay Bahar, bunlar nə pintalətlər, belə pintilik olar. Gül kimi köynə yazıq yuzuq eləyiblər flamasterla, asıblar divardan. Elə şey olur, da bu dərəcə pintilik olmaz axı. Ah, sən nəyinə lazımdır? Bizə nə lazımdır? İşimizi görə qutaraq pulumuzu alaq, çıxaq gedək. Yaxşı, salam da. Bacı, keç oyna biraz, oturum. Oy, oturdum, çətin durarsan. Benim qırıldı. Ayaqdan iş görürəm, dayanmıram. Elə qız danışır. Hə, işləyin, ay sağ ol. Yaxşıdır. Ay, ləzzətə bax. Сколько можно? Sənin iki dəfə deyə xalxın xala zəndikindən içdən götürüb yemə. Bu taxşı necə? Barxan, keçiləsi tortda öləyə bu. Zövqü. Bura gəl, görürüm. Tortumu almayasın. Zövqü. Nə, yaxşı, hə? Gəl bura. Nə? Əl aşağı. Hə? Aşağı əyil. O biri tərəfə. Çevirin. Səndən niyə ətiri gəlir? Mən də deyirəm, nə deyir? Müştəri minmişdi maşına. Ha? Maşında ətirlərdi, deyirəm ki, verməklə vurum. Gördüm ona, nə pis icayır ki? Heç nə. Ged işində ol. Hədi, imkan ver, tortumu yeyim də. Ay, dədəm var. Sağ olun, öyrək. Siz neymişsiniz burada? Bala, iç. Bir konfet də var. Hə, nə var? Mən nəinki sənlə barışmaq istəyirəm, sən heç üzünü də görmək istəmirəm. Elə oldu. Gəlməyəcəksən üzünü təzdən dartdırmağa? Sən narahat olma, mən dartdırmağa həkim taparam. Hə, sən, mən bilirəm hansı həkimin yanına gedəcəksən, o Niyazi həkimin yanına, o heç vaxt həkim olmuyor. Ona skalpeli tutmağı mən öyrətmişəm, ona silikon qoymağı, üzü dartdırmağı mən öyrətmişəm. Nə var, gör kimin yanına deyir, nə olar? Nə olar, nə olar? Sən də özündən başqa iş kimi bəyənmə. Mən skalpel kimi oğlanam. Çox uzadırsan, sən barışmaq istəyirəm, mənə deyirəm ki, barışmaq istəmirəm. Barışmısan ki? Yox. Barış... Nə olar, nə olar? Səni Roza eləyib dünyaya çıxardı, mən olmuşam, mənim zümadı boyu verir. Nə olar, Roza? Nə olar, nə olar? Yaxşı. Ay, bala, nəyinirsən sən? Ay, Səvər, dinc otur. Harada qaldı, deyim mənim şikadəm. Ay, yekə, şikadımı gətir də. Ay, oğul, deyəsən, dədən sənə tərbiyə verməyi yadından çıxardım. Evə gedəndə yadına salarsan, yaxşı? Sən canı üzürü say, day oğlu. Dıqqımıqqı uşaqların əlində qalmışıq. Ay, mən neyinə deyim də, şikayət istəyirəm, Ay, bala, ayıb deyək. O, sən əmin yaşdadır. Adam əmrisinlə elə danışar. Qoy, xalan gəlsin, hamısını açıb deyəcəm, baxarsan. Mən xalandan qorxuram. Yaxşı, mən getdim o bir səhvlərdə kurulmayam. Get, get. Buraları biraz yığışdırarsınız. Başsın, başsın.
Ay, buralar təmizdir. Bura baxam. Əla. Xan, üz istəyirəm. Əslində onun pis niyyəti yoxdur. Sadəcə o ac qalanda özümdən gedir. Siz narahat olmayın. Lap tortun pulunu bizim pulumuzdan çıxarırsınız. Ni problema. Əşi, tortu boş verin. Olsuz da tort köynə idi. Atmağa vaxtım yox idi. Onu soruşmuram. Siz neynədiniz? Evi yığışdırdınız, hər işi görüb qutara bildiniz? Hə, paçlıştı. Böyük otaqda, ən görkəmli yerdə, divarda futbolka vardı. Hanı o futbolka? Xanım, narahat olmayın. De, burada. Bak, burada. Gül kimi yumuşam onu. Özə xanım, sizə halal olsun. Qəşəksiz yucu tozamsız. Düzdür, burada indi bir-iki dənə belə yası qalıb. Bunu da iki dəqiqə əlimdə çəngəliyib atacağım oyuna. Bak, belə eləyəcəm, heç nə qalmayacaq. Ona bak, gül kimi. Siz neylədiniz? Necə yəni? Bu futbolkanı şəxsən Ronaldo əynindən çıxarıb imzalıb yoldaşıma vermişdi. Mən bilmirəm, neynirsiz gedin eləyin, imzalı köynəyə asın yerinə. Bahalı şeydi ki? Bahalı idi, qiyməti yox idi o köynəyə mənim üçün. Ooo! Bahar! Bahar xanım, indi siz neynirsiniz ki? Ərarvat özünüzü yaman qırağa çəkdiniz, neçə özübü? Roza xanım, xoş gördük. İnanırsınız, bura gəlmişim bir həyəcanlıydım sözlərinizlə. Nə gözəl icazənizlə bir daha. Nə gözəl məkan seçirsiniz. Sizin de siz işlədisiniz buranı? Yox, müştərisiyəm sadəcə. Xanım, buyurun. İnayət ki, sən xeyr ola. Nə boş-boş danışsan, ha? Buradan keçirdim, dedim, gəlim sənə bir xeyr verim. Beşdən, üçdən. Gördüm, Roza xanım. Burada oturubdu. Mən də onun fanatıyam. Özü də o eynək taxmayan vaxtlarından fanatıyam. Dedim, bir yaxınlaşım, bir şəkil çəkdirəyim, bir avtoqraf alım, bir çay qonaqlığı verim Roza xanıma. Bravo, Aqsaq. Pavarotda yaxşı fırlatdın, ha. Amma bu söhbət bu şikolatla həll olunmamalıdır. Mən necə? Mürəbbə gətirin. Söhbətinizi şirin eləyin. Malış! Buram, ay Malış! Buram mürəbbə qoyarsan. Təmizlədin bunu? Hə. Niyə ona yalan danışdınız? Hə, baba. İndi cavab ver. Adın nəsən? Elsəvər nədir ki? Elsəvər, bala. Ala bu bir manatı, ged orada karusellərdə oyna. Bir manat? İki elə bu azdır. Zamanı şahıdır. Gələcəyim biznesmendir. Get! Mən getdim. Get, get. Şimdi... Yo, rəfiqəmin şahıdır. Yalan deyəndə, belə deyim də, Roza xanım, hər həqiqət hər yerdə danışılmaz. Yəni, mən istəyirəm ki, bu aramızda bir sir olaraq qalsın. Yəqin, klipi deyirsiniz də. Hə də, həm də klipi. Həm də klipi deyirəm, hə. Hə. Çox sağ ol, çox sağ ol. Aqsaqqa, bu da mürəbbə. Elə mürəbbə gəlmişkən deyirəm, biz şəkil çəkdirərdik bu süfrə ilə dərabar. Nə gözəl gülüşünüz var. Başqa vaxtı, mən yemək yiyəndə mən danlayırsan, özün xalqın evi yarıtmadın.
Deyirəm, yaxşı ki evin yiyəsi pulun verdi. Dedi ki, ərim gələnə qədər o formanın eynisindən alın gətirin. Bahar, sən nəsə bir fikirləşdin, ağlıma nəsə gəlir? Mən fikirləşirəm ki, daim oğluna zəng eləyəm. Onun bir dənə futbolçu dostu var, Qırtımov. Nə fərqi var? Futbolçu futbolçudur da. Onsuz da Qırtımov meydançıya girən kimi Ronaldo'nun paltarını gir, sonra oynayır futbolu. Aa, əla, əla. Sən onda zəng elə bir maraqlan, soruş. Mən də bu formanı qurdarım, sonra imzalatdırarıq. Nə salam? Xeyran səs, sən canı da. Bax, mən bütün işlərimi gördüm, Bahar xanım. Əgər mənlə daha işin yoxsa, mən tələsirəm, getməliyəm. Hara gedirsən? Mən səninlə danışmadıq ki, biz mən işlərimi görüb qutarandan sonra dostlarımla yeyib içməyə gedəcəm. Sən dedin 5-10 manat verərəm. Verdi onu, ver, vaxtında verdi, gecişirəm axı. Yaxşı. Ya onu da verin, onu dostlarla gedirəm. Bu hər gün olmur ki, bir dəfə olan şeydir. Az sonra. Yaxşı. Və salam. Mən qaçdım. Nəyə? Zövqün hərəkətlərinə. Məsələn, mənə belə açmadı ki, onun belə tələm-tələsik getməyə mənim heç xoşuma gəlmədi. Deyirəm, Bahar, sən bunları ala, get zəng elə, məsələ həll elə, mən də qeyim bunu güdüm ki, bu hara getdi. Ətiri də başqa idi, belə nə bilim, başqa ətir vurmuşdu, həmşəki ətirdən döyülür. Laf, belə çaşbaş qaldım, mən. Yaxşı, mən də gedim, day oğluna zəng eləyim, görüm Qırtımovla danışa bilirmi? Hə, sən o məsələ həll elə, mən də qeyim görüm, bu hara getdi, tələm tələsi. Xoş gəlmişsiniz. 2 dəqiqəyə qaynayırsan, gətirirəm. Hayır Roza xanım. Hə? Bu İnayət Aqsaqqal hara getdi? Nəsə işə çıxdı, deyəsən ona görə getdi. Deyirəm halaldır da o kişiyə. Hı? Bu yaşda fərasətə bax. Deyəsən fanatınız da sizin. Ay, mənim o qədər fanatlarım var ki, mən fanatım olmayan adam var. Biraz maraqlansaz var. Üzür istəyirəm Roza xanım. Sahibiz üçün gəlirəm. Numara. Dayıoğlu, ha? Yeyib içmək hazır eləmsən? Mən sənə yeyib içmək verməliyəm ki. Hə, xeyir ola. Yaxşı, işte onda da mən gedim. Ha, ged, salama. Gedim, Bahara deyim ki, dayın oğlun səndən xoşu gəlir, problem yoxdur. Mən o demək, mənə o sözü bir saniyə deyirəm, elə şeylər. Ha, bura bax, görürüm mən. Eşik kişi sənə. Həm ərfətin qanacağın olsun. Ha, qələt eləmədik ki, sənə ürəyimizi açdıq. Ha, bildim, başa düşdüm. Sən yeyib içmək verirsən, yoxsa vermirsən, vaxtım almadı, de. Yaxşı, yaxşı, cəket səri, malışı göndərərəm dükkana. Hə, dayı oğlu, arxası bu tərəfə olan Rozadır. Hə, kes otur orada, kes. Tıklayın dostlar, tıklayın. Mənim arvadımı birinci edin, o buna layiqdir. Belə bir sual. Mənim ürəyim. Ha, John. Söylə görüm, çaynik olmaq istəyirsən, yoxsa istəkan? Çaynik. Səbəb? Hamı istəkanlı mən çaysızımdır. Ax, görürsünüzmü, o səhv edir. İstəkan olmaq lazımdır. İstəkan olun ki, bütün çayniklər sizin qarşınızda əyilsin. Ay, pişim, ay, pişim, gördünüz. Gördünüz, necə qəmiyyətini sözdürdüm, pişim. Ah, pis yaşamsan, ay, nəyət. Nə gözəl də düşmüşəm, ey, şəkildə. Portretəm, ey, portret. Əziz qaynatam, niyə telefona baxıb gülür? Bir bugün özünü bir qəribə aparır, bu. Bəzənib düzənib, xeyr ola. Salam, nəyət. Salam, salam, qızım, xoş gəlibsən. Gəldi də yeni. Topuş hanı? Topuş otağında uzanıbdır. Burada niyə durmuş? Gəl ki, seyir bək, gəl. Nəyətdəyim. Fikirləşdim ki, düz deyirsiniz. Mən bütün gün işdə oluram. Topuş da evdə tək qalır. Sıraşını. Mən elə topuşu götürüm, köçək gələk qalaq burada. Misli Mojna. Mojna nədir?
Elə əsl mojnadır. Ah! Roza xanım, dünən babat vurmuşdunuz ha. İstəsəz bu gündə o təkrar eləyə bilərik. Çayın başını buraxı, araq vurmaq lazımdır. Yox, içmək istəmirəm. Həm açıq elə də içki sevən deyiləm. Da dünən keyfim yox idi, dedim biraz içim özümə gəlim, keyfim açılsın. Həm də tək döyləməyə, rəfiqəm xalası uşağını mənə tapşırıb. Qoy onu gəlsin, aparsın, ondan sonra eyb yox. Bir-iki rumka gedər. Bir-iki rumka? Elə Roza xanım, hər şeylə o bir-iki rumkadan başlayır da. Nə yaxşı, ay gətirin, doldurun, görün buranı. Roza xanım, inanırsınız, bab, mən özüm yeyib içən adamam. Yeyib içən adamlardan da o qədər xoşum gəlir, o qədər xoşum gəlir. Bu dünyada ancaq yeyib içmək lazımdır. Bəs salam şirk davamı. Düzdür, düzdür. Müzik